Kiyev danışıqlarda Moskva tərəfindən müsbət qarşılanan öz təkliflərindən uzaqlaşır və yeni təxribatlar təşkil edir. Yeni Avaz Komitası istinadla xəbər verir ki, bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Bəhreynin Xarici İşlər Naziri Əbdüllətif bin Rəşid Əzəyan ilə görüşündən sonra keçirilən mətbuat konferansında deyib. Biz Rusiya-Ukrayna danışıqlarının gedişi ilə bağlı qiymətləndirmələrimizi bölüşdük. Ukrayna tərəfinin ümumilikdə müsbət qarşılanan öz təkliflərindən geri çəkilməyə başladığı və yeni təxribatlar törətməyə başladığı bir müddət əvvəl ortaya çıxan faktlara diqqət çəkdik.